İran ordusunun quru qoşunları ölkənin şimal-qərb rayonlarına öz bölmələrini və hərbi texnikalarını yerləşdiriblər. Bu məlumatı İran quru qoşunlarının komandanı Kiomers Heydəri yayıb. O sabahdan etibarən bölgədə hərbi təlimə start veriləcəyini bildirib. Heydəri təlimin Xeybəri fəth edənlər adı ilə keçiriləcəyini söyləyib. Təlimdə zirehli texnika, artilleriya, pilotsuz uçuş aparatları və radioelektron mübarizə vasitələrinin istifadə ediləcəyi vurğulanıb. Heydəri təlimdə əsas məqsədin ordunun döyüş qabiliyyətini artırmaq olduğunu bildirib. O, İran ordusunun ölkənin fərqli hissələrində silah və texnikanı yoxlamaq, eləcə də döyüş qabiliyyətini artırmaq üçün planlı təlimlər keçirildiyini bildirib. Qeyd edək ki, İranın şimal-qərb bölgəsi Güney Azərbaycanın Ərdəbil, Zəncan, Şərqi və Qərbi Azərbaycan ostanlıqlarını əhatə edir. Maraqlı məqam təlimə verilən adla bağlıdır. Xeybər Səudiyyə Ərəbistanının Mədinə şəhərinin şimalında yerləşən oazistir. 6-7-ci əsrlərdə bu ərazidə yahudilər yaşayıblar. Bir sıra yahudilər Mədinədən qovulduqdan sonra Xeybərdə məskunlaşaraq burada Məhəmməd Peyğəmbərə qarşı ətrafındakı tayfalardan ibarət koalisiya yaratmaq istəyiblər. 628-ci ildə Məhəmməd Peyğəmbərin rəhbərlik etdiyi qüvvələr Xeybərə daxil olaraq bu koalisiyanı məğlub edib. 640-cı ildə isə Ərəb xilafətinin xəlifəsi Ömər yahudilərin Xeybərdə daxil olmaqla Ərəbistan yarımadasının şimal və mərkəzi hissəsini tərk etməsini tələb edib. Yahudilərin bu ərazidə məskunlaşması indiyə qədər qadağandır.